A müəllim, nədir dərs keçməyivin mənası? Bu uşaq qavramır onsuz, buna söz çatmır axı. Qaynayan gözlərini evdə böyüklər oymur. Hır-hahır gündə gülür, dərsdə yorulmur, doymur. Hələ dərsində yatır, fənnüvə hörmət qoymur. Gecələr filmə baxır, sübhə qədər yatmır axı. Bu uşaq qavramır onsuz, buna söz çatmır axı. Çıxa oğlum çay evindən gələ məktəb tərəfə. Üzünü bəlkə görər məktəb onun bircə dəfə. A sözüm yığ elə surət ox olub bat hədəfə. Gönü qalın hədəfə, incə oxun batmır axı. Bu uşaq qavramır onsuz, buna söz çatmır axı. Sən elə bilmə bunun əldə qızıldan zəri var. Bu oyun yaddır buna, başda biraz əzbəri var. Gəl qarışdırma bunu, çün qazana bənzəri var. Boş başı dang eləyir, təhsili qaynatmır axı. A müəllim, nədir dərs keçməyivin mənası? Bu uşaq qavramır onsuz, buna söz.